Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində tibb xəbərlərinin vaxtıdır. Studiyada sizinlə mənəm Günel İbadova. Xatırladım ki, xəbərlərə Baku City Hospitalın uzman ürək damar cərrahı Arzu Vahidoğlunun sponsorluğu ilə baxırsınız. Ayaqlarınızda şiş, ağrı, varikoz genişlənmə varsa 050-742-2233 nömrəsinə zəng edib həkimin qəbuluna yazıla bilərsiniz. Keçid edək xəbərlərimizə. Ürək xəstəliklərində zamanında həkimə müraciət eləmək çox vacibdir. Məhz buna görə də Baku City Hospitalda invaziv radioloq Ruslan Əliyev bir insult vuran xəstənin həyatını xilas edə bilib. Ölkəmizdə nadir edilən ən çətin əməliyyatlardan biridir, amma əməliyyat uğurla keçib. Detallar haqqında bizə həkimin özü danışıb. Baxaq görək Baku City Hospitalın invaziv radioloqu Ruslan Əliyev bu hadisə haqqında bizə nələrdən bəhs edib. Vaxtında çatdırılan xəstənin həyatına invaziv radioloq Ruslan Əliyev xilas edib. Baku City Hospitalda nadir əməliyyat icra edilib. 72 yaşlı pasiyent təcili yardım vasitəsilə koma vəziyyətində xəstəxanaya çatdırılıb. KT və MRT müayinələrindən keçdikdən sonra işemik insult diaqnozu qoyulub. İnvaziv radioloq Ruslan Əliyev təcili olaraq xəstəni angiografiya masasında müayinə edib. Angiografiya nəticəsinə görə gördük ki, beyni qidalandıran şax damarın, yəni buna yuxu arteriyası deyirik. Yuxu arteriyasının total trombozudur, tam tıxalıdır və beynə qan dövranı qəti surətdə gəlmir. Təcili olaraq xəstəni trombektomiya əməliyyatına aldıq. Onu da qeyd edim ki, bu total trombozlarda ölkəmizdə nadir əməliyyatlardan hesab olunur. Həm texniki cəhətdən çətin hesab olunur, həm də bir sıra ağırlaşmaları ola biləcək bir xəstə qruplarına aiddir, xəstəliklərə aiddir. Baku City Hospitalın invaziv radioloqu Ruslan Əliyev əməliyyatın çox uğurlu keçdiyini bildirib. O qeyd edib ki, həm orta beyin arteriyasında, həm də yuxu arteriyasında trombozun qarşısı alınıb. Stent implantasiyası da elədik. Qan dövranı tam olaraq bərpa oldu. Xəstə hal-hazırda xəstəmiz reanimasiya şöbəsində yatır və bu günlərdə artıq palataya keçirtməyə hazırlaşırıq. Xəstənin yüngül nevroloji defisitləri qalmışdır. Hemiparez dediyimiz bir vəziyyətdir. Onun da toparlayacağını əminik. Beləcə bu xəstənin belə deyək, ağır bir vəziyyətdən çıxartmış olduq və uğurla taburcu eləməyə hazırlaşırıq. İnvaziv radioloq Ruslan Əliyev zamanın vacib faktor olduğunu vurguluyub. Nə qədər tez insult keçirmiş xəstəyin vaxtında müdaxilə olunarsa, o qədər xəstənin həm həyatda qalması, həm də defitsitsiz, yəni şikəst qalmama ehtimalı yüksəkdir. Bu xəstənin bizə müraciət eləyəndə insult vaxtı 1 saat, saat yarım civarındaydı. Ona görə də nəticəmizin uğurlu olmağının əsas səbəblərindən də budur. Baku City Hospitalın invaziv radioloqu Ruslan Əliyev müsahibənin sonunda ürəklə bağlı problemlər olduqda həkimə təcili müraciət etməyin həyat əhəmiyyətli məqam olduğuna diqqət çəkib. Bakıda qeyri-adi maraqlı hadisə olub, xanımın doğuş sancıları başlayıb, xəstəxanaya çatana kimi isə uşaq maşında doğulub, yəni təcili yardım maşında doğulub, ətraflı süjetimizdə biləcəksiniz. Qadın maşında doğuş edib. Hadisə Bakıda baş verib. Doğuş prosesi təcili tibbi yardım avtomobilində gerçəkləşib. Xəstəxanaya çatdırılmalı olan hamilə qadının vəziyyəti ağırlaşdığı üçün doğuş prosesi təcili tibbi yardım avtomobilində idarə olunub. Respublika təcili və təxirə salınmaz tibbi yardım mərkəzinə 34 yaşlı qadının doğuş səbəbi ilə çağırışı daxil olub. Ünvana təcili tibbi yardım briqadası göndərilib və xəstəxanaya aparılarkən 37 həftəlik hamilə qadının doğuş prosesi başlayıb. Həkim briqadası tərəfindən operativ müdaxilə edilmək doğuş prosesi elə təcili tibbi yardım avtomobilində də həyata keçib. Təcili tibbi yardım briqadası tərəfindən zahı qadın və yeni doğulmuş oğlan uşağı ərazi üzrə ən yaxın ünvana Respublika Klinik Xəstəxanaya çatdırılıb. Hazırda ana və körpənin vəziyyəti stabildir. Xanımlıq doğrudan da məşəqqətli işdir. Eyni zamanda əgər həm də ev işlərini görən bir xanımdırsa, həm məşəqqətli, həm də təhlükəli iş imiş. Nəyə görə? Sən demə, yemək bişirərkən qaz kənarında dayanan xanımlar, hətta ən dəhşətli, çirkli şəhərlərdə avtomobillərin yaratdığı tüstüdən də təhlükəli bir
havanı udurlar, çünki qazın tərkibində olan nano hissəciklər ağciyərlərə həddindən artıq ziyan imiş və çox təhlükəli imiş. Detallara baxaq. Qaz sobasında yemək pişirmək, havaya qaz və ya dizelli işləyən avtomobillərdən daha çox nano ölçülü hissəciklər buraxır. Bu da asma və ya digər tənəffüs xəstəliklərinə tutulma riskini artırır. Purdue Universitetinin yeni araşdırmasına əsasən professor Brandon Burr bildirib ki, qaz sobasında yemək pişirmək tənəffüs sisteminizə daxil olan və yığılan kiçik nano hissəciklər əmələ gətirir. Bu kəşfə əsaslanaraq tədqiqatçılar qaz sobasında yemək bişirərkən mətbəxin hava sorucusunu işə salmağın vacib olduğunu vurğulayıb. Xarici jurnallar da dərc edilən araşdırmada qaz sobası olan evlərdə yaşayan uşaqların asma xəstəliyinə daha çox meyilli olduğu müəyyən edilib. Qeyd edək ki, hər il mayın 7-sində Ümumdünya Asma Günü kimi qeyd olunur. Hər il keçirilən tədbirlər xəstəlikdən əziyyət çəkən insanlar haqqında maarifləndirmə məqsədi daşıyır. Asma tənəffüs yollarının xroniki xəstəliyidir. Tənəffüs yollarında iltihab meydana gəlir, bu da ağciyərlərin tıxanmasına və tənəffüs çətinliyinə səbəb olur. Bədəndə olan ət xalları zamanla xərçəngə çevrilə bilir və bu ən ölümcül xərçənglərdən biri melanoma sayılır. Melanomanın əleyhinə isə dünyada ilk dəfə peyvənd hazırlanıb və istifadəyə verilib. Könüllü bir şəxs həmin peyvəndin ona vurulmasına razılıq verib. Detalları sujetdə izləyəcəksiniz. Melanoma peyvəndi sınaqdan keçirilib, dəri xərçənginin ən ölümcül formasına, yəni melanomaya qarşı dünyanın ilk fərdiləşmiş mRNA peyvəndinin mühüm sınaqları hazırda Böyük Britaniyada aparılır. Melanoma böyüməsi olan 52 yaşlı Steve Young iynəni sınaqdan keçirən ilk xəstələrdən olub. İynə onun immun sisteminin qalan xərçəng hüceyrələrinin tanınmasına və məhv etməsinə kömək etmək üçün nəzərdə tutulub. Universitet Kolleci London xəstəxanalarının həkimləri onun immun sisteminin xərçəng hüceyrələrini öldürməsinə kömək edən başqa bir dərman, pembrolizumab və ya keyruda ilə birlikdə verib. Alimlərin yeni araşdırması məncə vegetarianların ürəyincə olmayacaq. Məsələ burasındadır ki, yeni tədqiqatlara əsaslanaraq alimlər iddia edirlər ki, ət yeməyən insanlar insult keçirə bilər, ət yeyin ki, ürəyini sağlam olsun, deyir mütəxəssislər. Vegetarianlıq, ətdən imtina və az ət yemək insanlarda beyin-qan dövranının pozulmasına və insulta səbəb ola bilər. Oxford Universitetinin alimləri 50 min insan üzərində apardıqları 18 illik tədqiqat zamanı bu nəticəyə gəlib. Həmçinin ət yeməyənlərdə ürək-damar xəstəlikləri riski az olur. Buna görə də həkimlər çox ət yeyənlərə məsləhət görür ki, gündəlik normanı 90-100 qramdan keçməsin. Eyni zamanda ət qəbulunu tam kəsməyi də məsləhət görmür. Dünyada immunizasiyanın 50 illiyi qeyd olunur və bununla bağlı Azərbaycanda da bir sıra tədbirlər həyata keçirilir. Az əvvəl immunizasiya həftəsi ilə bağlı bölgələrimizdə çox maraqlı tədbirlər həyata keçirilirdi. Yenə bu dəfə Təbib və Ümumdünya Səhiyyə Təşkilatının Azərbaycan nümayəndəliyinin birgə rəhbərliyi ilə çox maraqlı tədbirlər icra olunub. Detalları izləyək. Avropa İttifaqının maliyyələşdirdiyi vaksinasiya dəstək layihəsi çərçivəsində Ümumdünya Səhiyyə Təşkilatı, Azərbaycan Respublikası Səhiyyə Nazirliyi, Təbib və İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi aprel ayının son həftəsindən başlayaraq genişləndirilmiş immunizasiya proqramının 50-ci il dönümü və immunizasiya həftəsi ilə əlaqədar regionlarda peyvəndlərin əhəmiyyətini vurğulamaq və peyvənddən kənarda qalan uşaqları vaksinasiya cəlb etməklə sıfır dozalı uşaqların sayını azaltmaq məqsədi ilə silsilə tədbirləri davam etdirir. Ağdaş rayonunda başlayan kampaniya mayın 6-sından 10-una qədər Şəki şəhərində və onun kəndlərində davam etdirilir. İmmunizasiya və digər zəruri ilkin səhiyyə xidmətlərinin göstərilməsi üçün təbib tərəfindən yaradılmış həkim briqadaları Təbib Hər Evdə kampaniyası çərçivəsində kəndlərdə səyyar xidmətlər həyata keçirir. Bundan əlavə paytaxtdan dəvət olunmuş pediatrlar peyvənd mövzusunda tərəddüd edən valideynlərə maarifləndirici görüşlər keçirir, onların uşaqlarını vaxtında peyvənd etməyə çağırırlar. Tibb işçiləri üçün təşkil olunmuş təlimdə isə Ümumdünya Səhiyyə Təşkilatının Azərbaycandakı nümayəndəsi və ölkə ofisinin rəhbəri Dr. Handə Harmancı, Təbibin İlkin Səhiyyə Şöbəsinin müdiri Dr. Nəhmət Rəhimov və Səhiyyə Nazirliyi Respublika Gigiyena və Epidemiologiya Mərkəzinin direktor müavini Dr. Afaq Əliyeva və digərləri çıxış ediblər.
Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdən öyrənin. Xatırladım ki, xəbərlərə Baku City Hospitalın uzman ürək damar cərrahı Arzu Vahidoğlunun sponsorluğu ilə baxdınız 050-742-2233 həkimin nömrəsidir. Daha çox tibb xəbəri oxumaq üçün isə sağlamolu.az saytına daxil ola bilərsiniz və dünyada ölkəmizdə baş verən vacib xəbərləri məhz bu saytdan oxuya bilərsiniz. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.